Bugün biz 8-ci sinifdə Xədicə şagirdimiz bizim üçün kodlaşdırma ilə bağlı tapşırıq həll edəcək. Xədicə, kodlaşdırma neçə yerə ayrılır? Yəni iki yerə ayrılır. Hansılardır? ASCII və Unicode. Qeyd et ora. Ora yaz, bura vətəndir cümləsi qeyd et. Bu ifadədə ASCII-yə nəzərən neçə simvol, neçə bayt, neçə bit olduğunu və Unicode-a nəzərən neçə simvol, neçə bayt, neçə bit olduğunu hesabla. Burada simvol tapmaq üçün 13 dənə simvol. 13 dənə simvolumuz var. Bundan sayına görə. Bəli. 13 simvol. Neçə dənə bayt olduğunu da qeyd et. Simvol bayt mənim eyni rəqəm alınacaq yanına. Baytla simvol eynidir. Bəs niyə eyni olur ASCII-də? Bir simvol, bir baytdır da. İndi biz burada neçə bit olacaq? Bəli. Bir baytına 8 bit. Bəli. 13 bayt neçə bit edəcək? 3, 8, 24, 104. Aha. İndi Unicode-a nəzərən, bura vətəndir sözündə, cümləsində neçə bit, neçə bayt, neçə simvol olduğunu qeyd et. Mən burada 13 simvoldur, çünki simvollar dəyişmir. Afərin, simvol dəyişmir. Qeyd et. Baytı almaq üçün də Aha, neçə bayt var Unicode-da? 2. Yəni 13 bayt var. Yox, Unicode-da. Bir simvol 2 bayt. 13 dənə simvol nə qədər edəcək? 26. 26 bayt. Bəs neçə dənə bit olacaq onda? 10-da 26-nı 8-ə vuracaq. Bir baytına 8. Bəli, 26-nı da 8-ə vuracaq. Bir baytın 8 olur. 108 bit. 108 olmaz. 108 olmaz. 208 olur.